Nətərdir sənlə bura? Bax, hörmətli dostlar, bax bizim bu Zəngilan rayonun Ağalı kəndidir. Mariya nənəmizdir. Kəndimizin ağbeçəyi. Köçüb Mariya nənə, nətərdir sənlə? Xoşun gəlir bura. Yəni, vətəndir də. Vətəndir, bax görürsən. Bax, indi bu... Gelib gəzməyə yadır ki, ölməyə uzaq olsun. Estağfurullah, bəli. Bax, həyətlərinə baxın. Toyuq saxlayır. 83-85 yaşı var. Toyuq cücə saxlayır. Baxın həyətə, siz abla. Bax, fikir verin. Cənnət. Ağacları, gülə, çiçəyə baxın siz Allah. Bax, bu cür Allah dövlətimizi var eləsin. Yəni, kim işləyirsə, belə deyək də, onun üçün rayonda, hər, kənddə hər cür şərait var. Bax, baxın, gör necə gözəl bir həyat qurublar. Bax, fikir verin siz abla. Bax, gül, çiçək, lobyadan belə əkiblər, hər bir şey, hər bir şərait qurulub. Bax, bunların həyətləridir. Ha, bu dayım, Allah rəhmət etsin, Səmədov Məhəmməd rəhmətə gedib o vaxtı buradan köçkün düşəndə 93-cü ildə tək ailə gediblər buradan. Amma bugünkü gündə uşaqları da adı hamısı maşallah evlənib, ərə gedib. Bax, hamısının da evləri yanbayandır. Belə çəkib göstərmədən məqsəd budur ki, Allah dövlətimizi var eləsin. Bir ailə getmişdir, 5 ailə qayıdıblar, hamısına da ailələri evlər verilir. Bu da bunların həyətləri. Baxın. Gözəlliyə baxın. İndi bəzi insanlar var ki, nakorlar bəyənmirlər. Amma bundan gözəl heç nə ola bilməz. Yəni gözü götürməyən o müxalif qüvvələr var ki, kəndimizi biabır edirlər ki, ay, kənddə şərait yoxdur, filan şey yoxdur. Baxın, bundan gözəl nə ola bilər siz Allah? Bu bunların həyəti. Bu böyük dayım oğlu Mühəbbətin həyətidir. Baxın ki, bu onun ortancıl qardaşı Hümbətin həyəti. Bax, bu da şofer işləyir burada. Gündəlik belə deyək də, sərnişinləri aparır, aeroporta gətirir. Bu da bunun həyətidir. Heç vallahi xəbərlər yoxdur, mən buradan belə çəkiliş eləyirəm. Bax, bu da bunların həyətidir, baxın. Gör necə gözəl, gözəl kartoşka əkiblər. Bu da dayımın, belə deyək də, ortancıl oğlu. Mən necəsən? Gəlirəm, gəlirəm. Hardan qapıdan atır? Baxıram, görüm həyətindən nə yemirsən. Bax, maşallah. Bax, bu da Hümbətin həyəti. Baxın, görün, necə gözəl. Maşallah, gül, çiçək, hər şey. Həyətdə nə yemirsən, dayı oğlu? Bax, maşallah, bax, hər şey əkib. Həyəti, gül, çiçək. Necəsən, qadam? Necəsən? Sağ ol. Baxın sizə Allah. Toyuğu, cücəsi, hər bir şey. Deyirlər, iş yoxdur. Yəni, iş bacaran üçün hər cür iş var kənddə. Baxın. Bax, bu da bunların həyəti. Allah dövlətimizi var eləsin. Həyət yanı sahə verib, hər şeydə əkiblər, becərirlər. Baxın, bax, əs deyirlər, kənd həyəti, kənddə filan şey yoxdur. Nə şərait? Bundan gözəl şərait nə olsun? Baxın, toyuqları, cücələri. Siz Allah, baxın. Bu da bunların həyətləri. Bu dayımgilin ikinci həyətidir. Bax, əziz qardaşlar, bacılar, bax. Deyirlər, bəzi ağzı göçəklər YouTube-a da qoyurlar ki, Ağalıda zülüm çəkir. Ağalıda hər cür şərait var işləyənlər üçün. Kim ki, kənddə necə işdə olub o vaxtlar, eyni qaydada həmən şeydir, yəni hamısı ailədən gəlir. Allah dövlətimizi var eləsin, Allah ordumuzu var eləsin ki, bu gözəl günü, şəhidlərimizə rəhmət eləsin, bu gözəl günü bizə bəxş elədi ki, gəldi öz doğma yurdumuzda, amma belə bu işlərlə məşğul olur. Baxın, bu da ikinci oğlunun həyəti. İndi keçirəm buradan o balaca ortancıl qızının Bahar xanımgilin həyətinə. Oradan da hələ, gəlirəm, gəlirəm. Bir dənə. Baxın, bax siz Allah. Yəni belə bir şeyləri mənim bir vətəndaşlıq borcumdur ki, bunu göstərəm. Bütün millətimiz də görsün ki, işğaldan azad olunmuş qayıtılan torpaqlarda işləyən adam üçün hər cür şərait var. Amma işləməyənə heç harda yer yoxdur. Bu da bunların gözəl həyətləri. Bu da bizim kəndimizin küçələri. Geniş yolları maşallah. Baxın həyətə necə gözəl abadlı işləri gedir. Ümumiyyətcə Şərqi Zəngəzur nümayəndəlik xüsusi diqqət edir. Bütün cəmaətin qayğısına qalır. Polislərimiz gözəl asayişimizi qoruyur. Allah onları var eləsin. Bax bu da balaca dayım qızının evi. Yəni demək istəyirəm ki, gəlmişlər bir ailə, bugünkü gündə dövlətimiz 5 dənə ev verib bunlara. Yəni çünki hamısı ayrı-ayrı ailələrdir. İndi o birisi ikisini təkə bilmirəm, biraz uzaqdadırlar. Bu da Bahar xanımgilin həyəti, baxın. Baxın siz ala, bax deyirlər ki, hər kim harda necə işləyir. Xala, o necəsən? Sən qoy bir dənə çəkin buranı maşallah. Toyuqcan var. Ha, indi baxım görüm nə. Ay maşallah, maşallah. Sən yaxşı çay qoy gəl çay. Necəsən qardaş? Baxın siz Allah. Bax bu da bunların gözəl həyəti. Toyuqları, cüzələri. Bax kənddə deyirlər iş yoxdur qardaş, baxın. Hamı üçün iş var, bax. Bu da ayrıca eləyir, toyuqcasını ayrı saxlayır. İndi o bəzi yenə üzr istəyirəm, ağzı göçəklər kənddən qoyurlar ki, ay kənddə belə. Kənddə hər cür şərait gözəldir, evlər gözəl tikilib, hər bir şərait var. Bay qız Allah var eləsin, nə işləyirsən? Ay maşallah. Seninle görüşmüştüm, başım yaman gillədi. Elə bir Öpürəm, uzaqdır. öpürəm. Sağ ol qadan. Baxın, bax, bu da dayım qızının öz təsərrüfatı, öz həyət bacasına baxın. Kartoşkasını əkib, xiyarın, pomidorun, bax, sulu suvarır.